أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. عينا يشرب بها عباد الله يفجرونها تفجيرا. يوفون بالنذر ويخافون يوما كان شره مستطيرا. ويطعمون الطعام على حبه مسكينا ويتيما وأسيرا. ويطعمون الطعام على حبه مسكينا ويتيما وأسيرا. إنما نطعمكم لوجه الله ربنا يوما عروسا قمطريرا. فوقاهم الله على رسول الله وآله الأتم.
salavat. Allah qəbul eləsin Quran-ı Kərimi. Allah Allahdan Quran-ı Kərim xatirinə həm bizi bu dünyada, həm qiyamətdə Qurandan kənar eləməsin inşallah. Allah Quranın nuru ilə ilələriz, biraz da nurani eləsin. Allah içimizdə olan vəsvəsəni, içimizdə olan ədavəti aradan aparmaqla, möminlərin sayına, vəhdətinə bərəkət verməklə bir-birinə mehriban eləsin inşallah. Lütf edin, ağalıq edin, biraz qabağa gəlin, onsuz da yerimiz var, amma yenə də çöldə dayanan dostlar da var, onlar da inşallah gələrlər. Bu günləri İmam Hüseyn ağanın üçüdür, inşallah əziz qardaşımız danışacaq, Allah sizi yerin göğün bəlasından qorusun inşallah. بسم الله الرحمن الرحيم إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما Peyğəmbərə salavat sücədəş. Allahumma salli ala Muhammed ali. Haqqı boynumuzda olan ata-ana, ustad, müəllimlər, bivariz, bədvariz olmayaq, ruhları haqqında salavat sücədəş. Din uğrunda, vətən uğrunda canlarını fəda vermiş şəhidlərimizin ruhlarını sələvatla yad edək. Allahümə səllə alə Muhammed. İltiması dua edənlər, müşkülləri hacəti olanlar var. Müşküllərinin hacətlərinin həllinə sələvatı çədək. Allahümə səllə alə Muhammed. Bütün bu günlər ərzində edilən duaların qəbuluna, xüsusilə İmam Hüseyn əleyhissalama gərçi öz adımdan deyirəm, layiqli bir danışığım, söhbətim olmasa da əminəm ki, inşallah ki, sizlərin bu gözəl ədəblə, nəzakətlə Həzrətin adına qurulan matəmə gəlib əyləşməyiniz, sinə diz vurmağınız inşallah ki, o Həzrətin haqqında keçərli və qəbul olar. Allah bu məclisləri bizdən ali dərəcədə qəbul eləsin. Və Allahdan diləyək, Allah bu mühərrəmi bizim ömrümüzün axırıncı mühərrəmi qərar verməsin. Və bu savabdan zamanında olub tarixən onlar da Əhl-i Beyt əleyhimussalama yas saxlamaq istəyiblər. Amma dövrə, şəraitə, zamana uyğun imkanları olmayıb. Amma elə Hüseyn Hüseyn deyə-deyə dünyalarını deyişiblər. Allah bu məclislərin savablarından onların ruhuna da pay ayırsın inşallah. Əuzu billahi minəşşəyatənirracim. Bismillahirrahmanirrahim və bihi nəstəin. Qalil hakim fi muhkəm kitabihil kerim. أعوذ بالله من الشيطان اللعين الرجيم يريدون ليطفئوا نور الله بأفواههم والله متم نوره ولو كره الكافرون صدق الله العلي العظيم Allah'ın salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, böyüklərimə, əzizlərimə bizi izləyən, bir sözlə səsimizi eşidən hər kəsə. Bəli, bugün bildiyimiz kimi İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının üç mərasimidir.
Allah ölərki günümüzədək Əhl-i Beyt əleyhimə salamların sevgi məhəbbətini dilimizdən, qəlbimizdən almasın inşallah. Bizi bura cəm edən Əhl-i Beyt əleyhimə salamların sevgi məhəbbətidir. Bu bir məclislərdir ki, burada iştirak edənlərin savabı o qədər artıqdır ki, hətta mələklər belə dəstəbədəstə imamın zairi və onun məclisində iştirak edənlər qalxıb məclisi tərk etdikdən sonra yer aləminə enib həmin yeri ziyarət edərlər. Bir düşünsən ki, sən necə bir müqəddəs bir məclisdə, necə bir müqəddəs məkandasan, gəldiyin və özün qədrin qiymətini bilərsən. Ona görə hətta imamın zahir ziyarətində olan və məclisində iştirak edənə qiyamətdə bu imtiyaz verilər. Xuz biyədi mən əhbəbtə və ədxilil cənnə. Mərhum Seyyid İbn Tabus Luhuf əsərində yazır ki, İmam Cəfər Sadıq əleyhissalamdan həzrət buyurur ki, bu imtiyaz verilər ki, istədiyin əlindən tut, onu behişdə daxil et. Xuz biyədi mən əhbəbtə, istədiyin əlindən tut və ədxilil cənnə. Bir sözlə, İmam Hüseyn əleyhissalamın və yaru ənsarının məclisində iştirak edənlərə bu imtiyaz verilir. İndi bu məclislərdə Allah boynumuza minnət qoyaraq bizi bir araya cəm edir ki, biz tövbələrimizi təzəliyək, əhdlərimizi təzəliyək. Verdiyimiz sözləri əgər tuta bilmiriksə, həmin sözləri təkrar olaraq Rəbbimizə verərək sözümüzü tutaq. Ənənəmizə sadiq qalaraq, Qur'an-ı Kərimin bir gündə hər gün bir ayəsini oxumaqla və mənası ətrafında az-azıq danışıb, sonra Kərbəla hadisəsinə giriş edirik. Bu gün sizə mübarək Səf surəsinin 8-ci ayəsi haqqında qısaca danışacaq. Uca Rəbbimiz Qur'an-ı Kərimdə buyurur, Yuridunə li yutfi'u nurallahi bi əfvahihim. Onlar Allahın nurunu öz ağızlarından çıxan sözlərlə söndürmək istəyirlər. Bəzən görsən müəyyən qadağalar din və məzhəbdə, İmam Hüseyn əleyhissalamın məclislərinin tədbirlərinin keçirilməsində öz sözləri ilə istəyirlər ki, Allahın nurunu qadağan etsinlər. Vallahu mutimmu nurih və lev kerihəl kafirun. Amma onlar bilməlidirlər ki, Allah kafirlərin xoşu gəlməsə də belə öz nurunu tamamlayacaq. Bəşər ola bilər, müəyyən güc, qüvvə baxımından müəyyən qadağalar, sərt qadağalar tətbiq etsin. Amma unutmayaq ki, Lə həvlə və la quvvətə illə billahil aliyyil azim. Əzəmətli və uca olan Allahın hövl və qüvvəsindən, güc və qüvvəsindən üst artıq güc qüvvə ola bilməz. Əl-izzətü lillahi cəmi'a. Bütün qüdrətlər, güclər Allaha məxsusdur. Ona görə Allah öz nurunu tamamlayacaq. Bizlərin də boynuna minnət qoyaraq bu məclisləri kimisi maddi baxımdan, kimisi mənəvi baxımından, kimisi fiziki baxımından iştirak etməsi ilə bu məclisləri yaşatmaqda hər kəsin o nurun tamamlanmasında bir missiyası olmalıdır, bir payı olmalıdır. Ona görə İmam Hüseyn əleyhissalamın məclisləri olub, var və olacaq qiyamətə qədər. 39 il bundan öncə mən yox idim. 17 il idi, heç bu məsciddə yox idim. Bir vaxt olacaq, mən də olmayacam. Amma məscid olacaq, imamın məclisi olacaq. Sən
Elə bilmə, məscidə gəlməsən, məscid boş qalacaq. Mən ruhani ilə başa düşməyim. Əgər belə düşüncədə olsam, mən yolumu azmışam. Əqidəmdə mənim boşluğum, zəifim olar. Mən, bu mən deyə bir şey yoxdur. Yenilməz qüvvət, qüdrət sahibi Allahın nuru sənin mənim vasitəmlə bugün, sabah sən mən olmaram, başqa bir bəndəsinin vasitəsi ilə, yəni dünyada deyək əvəz olunmayan insan belə bir şey yoxdur. Hər kəs, Rəbbimiz onu Xaliq-ı Suban tək tənha baxsaq, Həzrət-i Adəmdən xatəmə, xatəmdən bu günə heç bir insanın barmaq izi bir-birinə düz gəlmir. Məsələn, bu seçkilərdə və s. baxırsan, indi ən sınanmış barmaq izidir. Çünki o barmaq izinin təkrarı yoxdur. Uca Rəbbimiz Qur'an-ı Kerimdə buyurur ki, onları ki biz qəbirdən, həşrdən qiyamətə, onları biz qəbirdən qalxızanda, indi bu günləri Allah bütün şəhidlərimizə rəhmət eləsin, 93-94-cü illərdə şəhid olan 30 il, 31 il üstündən keçməsinə rəğmən, onu DNT analizi ilə, bir tük vasitəsi ilə bu sümüyün kimə məxsus olduğunu, əgər 21-ci əsr kompüter texnologiya, mobil rabitə, sivilizasiya əsrində əgər bəşər o elmdən cüzi bir hissiyə yiyələnməklə buna sahiblənirsə, elmin özünü yaradan alim olan Allah buyurur ki, qəbirdən onlar qalxanda hətta onların barmaq izlərinə qədər bərpa ediləcək. Üstündən əsrlər, yüz illər, milyon keçsə belə, qəbirdən qalxanda onların barmaq izlərinə qədər bərpa ediləcək. Odur ki, ayət-i şərifədə buyurur ki, onlar öz ağızlarından çıxan sözlərlə Allahın sözünə əks etməyə çalışırlar, amma vallahu mutimmu nurih, bunu bilməlidirlər ki, Allah öz misyasını, nurunu tamamlayacaq və bir şey də yadımızda saxlayaq, bunu hamımız bilirik. Ətir şüşəsini sındırdıqda onun ətri daha çox yayılır. İmam Hüseyn əleyhissalamın bu matəminə, əzasına, məclisinə tarix boyu nə qədər qadağalar qoyulubsa, bir o qədər eyniliklə Allah övladı olmayanlara gözəl pay versin, oğul qız fərq eləməz. Evində körpə uşağın varsa, bu bir mənalı olaraq müzakirəsiz belədir. Uşağa nəyə yox deyirsənsə ona can atır. Yəni, qadağalar sərtləşdikcə, insanda, xalqda, millətdə ona daha coşqu. Və ətir misalı bu mənada ki, yəni bağlı olanda təbii ki, qoxusu var. Amma o yerə düşüb qırıldıqda onun ətri biraz da çox yayılır. Allah bizi İmam Hüseyn əleyhissalamın məclislərindən ayrı salmasın. Bugün İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının 3 mərasimidir. İnşallah ki, əsrlər yol boyu başlarına gələn hadisə və xərabə mənzildə, viranə mənzildə o 3 yaşlı, 4 yaşlı kəfənsiz qara parçaya bükülərək dəfn edilən Xanım Rüqəyyə haqqında danışacaq, hətta əynində paltarı olmadan ağ parça tapılmayıb, qara məcərə bükülərək dəfn edilib. Onlara toxunacaq qardaşım inşallah ki, rövzəsini oxuyar, Nuhə Mərsiyədə feyz alarıb. Bizim ustadlardan biri danışır, deyir, mən Xanım Rüqəyyənin qəbrinə müşərrəf olmuşdum, zəvvar olmuşdum. Allah cəmi arzusunda olanlara nəsib eləsin. Allah gedməyib intizarını çəkən hər kəsə o balaca balanın, hacətlər qapısı olan balanın qəbri şərifini ziyarət etməyi nəsib eləsin. Deyir, gördüm bir balaca bir uşaq, yaşını unutdum, amma çox balaca idi. Deyir, gördüm əlində bir
Qız uşaq paltarı götürüb gəlir o balaca balanın qəbrinin ətrafına, o pərvanə şamın başına dolanan təki fırlanır. Deyir, diqqətimi çəkdi. Deyir, yaxınlaşdım bu balaca qız uşağından, soruşdum ki, bu gətirdiyin nədir? Bunu əlində niyə xanım Rüqəyyənin başına fırlanırsan? Deyir, bir söz dedi, hər yadıma düşəndə deyir, kövrəlləm. Deyir, atamla anam danışanda, eşitdim ki, bu balaca xanımın əynində paltarı olmayıb. O od xeymələrə vuranda ətəyi yanmışdı. Mən də öz atam-anam mənə aldığı o təzə paltarlardan götürmüşəm. Gətirmişəm xanıma. Balaca bir uşaqdır, fitrətdən xəbər verir. Fitrətdən xəbər. Odur ki, bütün insanların Əhl-i Beyt əleyhimus salamlara olan sevgi, məhəbbəti onların fitrətindədir, onun genetikasındadır, onun xilqətindədir, yaradılışındadır. Bugün mən sizə məhz təqribən 96-97-ci ildə tələbəli illərimdə, o zaman 11 yaşım var idi, orada olan ustadların birindən Hindənin əhvalatını danışanda yadımda qalan misralarından deyəcəm, üstündən 28 il, 29 il keçib, tarixdə bir neçə Hində olub. İnşallah diqqəti cəmlə, mən çox vaxtı o almaram, yəqin ki bir 20-25 dəqiqə çəkər, bəlkə də az, bəlkə də bir az çox. Sözümü tamamlayıb qardaşıma verəcəm ki, bu gecə artıq bu mənəvi gecələr əlimizdən çıxır. Neymət insanın əlində ikən insan dəyərləndirmir. Məscid məhərrəmlik başlayanda deyirsən, hələ birinci gün deyib, bir, iki gün keçsin, üç gün. Bir də baxıb görürsən ki, ömür də ilə bu təki sürətlə gedir. Tarixdə bir neçə Hində olub, biri bildiyimiz kimi o ciyər yiyən Həmzə Seyyid-i Şühəda, Peyğəmbərin əmsinin o ciyərini filmində, kinosunda da var. Bu Yəzid lənətullahi əleyhin xanımı da Hində olub, amma bu Hindənin, baxmayaraq necə Fironun özü deyərdi, Ənə Rabbukumul Əla, mən sizin böyük Allahuzam, amma onun xanımı Həzrəti Musanın xalası və Həzrəti Musanı ilə Fironun sarayında bəsləyən, ona qulluq edən, onun xidmətində dayanan idi. Bax, Firon, Ənə Rabbukum ləəla deyərdi, mən sizin böyük Allahuzam, amma dörd seçilmiş qadından biri də elə Fironun qadınıdır. Çox aləm, çox əsrar hikmətlə doludur. Bu Hində də qısaca bir tarixçəsini deyim, sonra bir şeir hissələri, sözləri ilə yadımda qalanları deyəcəm. Demək, dünyaya gələndə gözü qüsurlu dünyaya gəlib. Allah, aramızda əzizlər var. Məscid əhlindən illərlə də tanıyıram, övladı yataq xəstəsi olan var. Qardaşlarımızdan birinin İki oğul övladı, bir qardaşımız əzizimizin də üç qızı var ki, üçü deyilə yataq xəstəsidir. İnan, hər namazda, hər o ağlaya-ağlaya heç bəzən dua elə demir. Elə yaxınlaşanda, ağlayanda bilirəm ki, o dərddə adamla necəsən soruşanda başlayır dərdin danışmağa. Ta yaxşıyan pisəm demir də, yəni dərddə adama deyəndə necəsən. İnan, mövzunu başlamazdan öncə deyir, bir dəfə artıq biraz yaşa dolduqca 14-15-16 yaşı olan hal. Deyir, xanım ki, daha qucağına götürə bilmir. Deyir, bir yerə getmək istəyəndə gəzmək ya kürəyimi alaram, ya mən bir yolla qucağıma. Deyir, qonşuya keçməli olduq. Deyir, evdə ya xanım qalar, ya mən qalaram. İkimizdən birimizdə uşağı yataq xəstəsi olduğundan tək qoya bilmirik. Deyir, elə oldu ki, qonşuya tez keçib qayıtmalı olduq.
Deyir, evdən ikimiz də çıxanda, deyir, gördüm qızım baxır. Düzdür, oğul qız fərq eləməz. Amma qız uşağı yataq xəstəsi ola atıya çox ağır olar. Düzdür, ana üçün fərq eləməz oğul qız. Deyir, daha həmin axşam özümüzlə apara bilmədik, götürə bilmədik, fikirləşdim qonşudur. Tez gedib dəyib, mən qaydaram, ya xanım qaydar ki, yaxındayım. Deyir, qapıdan çıxanda, dedi ata, gedirsiniz, bəs məni niyə aparmırsınız? Deyir, mülayimcəsinə, özü də burada üzr istəyirəm, qurban olaram. Yəni, mən sadəcə bunu danışmaqda məqsədim budur ki, əminəm ki, burada bir ağlar göz olar, imama mənus olan qəlb olar. Bir dua eləyər, inşallah o duası keçər, mən o intizarla bunu danışıram. Deyir, dedim, qızım, qonşuya keçib səbirli ol, tez qaydaram. Deyir, qızım, bir söz dedi, hər yadıma düşəndə qəlbim ya. Dedi, ata, mən şikəstəm deyə utanırsınız məni öz üzünə aparmağa. Deyir, dedim, qızım, axı, niyə belə deyirsən? Deyir, ata, mən hər gün Allahdan istəyirəm ki, Allah məni öldürsün. Siz mənə görə əziyyət çəkirsiniz, bilirəm. Deyir, hər gün bu söz yadıma düşür, yanıram. Dedi, ata, mən fələcəm, şiləm, şikəstəm deyə utanırsınız məni öz üzünə aparmağa, bilirəm. Deyir ki, inan, hər ubalamı o görəndə o söz yadıma düşür. Tarixdə yazırlar bu hində özü İmam Hüseyn əleyhissalamın öz şəfaəti ilə nicat tapıb. Tarixdə var bu hindənin haqqında ki, gözü görmürdü, atası Yahudi idi. Çox qapılara getmişdi, çox yerlərə getmişdi, amma dərdinə dərman tapa bilmirdi. Əvvəlini sözlə deyim, şeir hissəsinə keçəcəm. Səlman deyir ki, bir gün Mədinə küçələrində, Yəsrib Mədinənin əvvəlki adıdır. Deyir, küçədə bir Yahudi məni gördü, yaxınlaşdı, dedi, Səlman, məni sən tanıyırsan, mən Yahudiyəm. Amma çox qapılara getmişəm, balamın dərdinə mən əlac edə bilməmişəm. Bilirəm, sən Peyğəmbər ailəsinə, Peyğəmbərə yaxınsan, məni bir qapıya apar, qızım əgər şəfa tapa, sağala, mən müsəlman olaram, Tövratı qoyaram yerə, Qur'anı qəbul edərəm, İslama gələrəm. Şəhri Yəsribdə deyir, küçədə həngamı gəzər, yolda bir amiri gördüm, elədi cəlb o nəzər. Səlman deyir, yolla gedirdim, bir nəfəri gördüm, bir qızın tutmuş əlindən yolu ahəstə gəzər. Qız mərizdür, edə bilmir qədəmin tez-tez ata, hər qədəmdə balanın işinə nazirdir ata. Gözü görmür, ata da balanın əyqi ilə, yerişi ilə yeriyir asta-asta. Gözü düşdü mənə nagah dedi, ey ruhi rəvan. Səlman deyir, bu məni görəndə ruhi rəvan yol göstərən bələdçi. Gözü düşdü mənə nagah dedi, ey ruhi rəvan. Mən Yahudəm, özümü yaxşı tanırsan, Səlman. Mədinəliyik, bilirsən mən Yahudiyəm. Bu mərizə qızımın dərdinə dərman edəsən. Yerə tövratı qoyub tabiyi Qur'an ollam. Rəvişimdən çəkib əl, mən də müsəlman ollam. Yahudilikdən əl çəkərəm, İslama gələrəm. Səlman dedi, gəl olun, mən siz üçün rahi nüma. Gəlin, mən sizin üçün bir bələdçi olun, yol göstərim. Bir təbibin aparım məhzərinə istə dəva. Bir xəstə həkim, təbib, aparım onun qapısına, bir təbibin aparım məhzərinə istə dəva, hər mərizə o təbibin olar lütfi, nəzəri, afiyyət rəxti gedər, cismində qalmaz xətəri. Mən səni elə bir həkimin qapısına aparacam ki, oradan heç kim əlboş qayıtmayıb. Gətdi Səlman onları xanı zəhraya dəxil, İzn alıb söhbətə mövla, açıb söhbətə dil.
Əmirül Müminin Əli ibn Əbi Talibağa əyləşib, xanım Zəhra salamullah əleyhə, İmam Həsən, Zeynəb, Gülsüm, Səlman izah elədi, Əmirül Müminin Əli əleyhissalamda əyləşib. İzn alıb söhbətə Mövla da açıb söhbətə dil, dedi, bu mərizə qızımın dərdinə dərman edəsən. Xoş gəlibsiz, dedi Səlman, vəli təbib evdə deyil. İmam Əli əleyhissalam dedi, gəlməyinə xoş gəlibsiz, amma təbib evdə deyil. Müxtəsər səbr ilə Səlman təbib indi gələr. Dedi, Mövlaya bu söz qoydu məni heyrətdə. Sənə loğman zaman qibtə edər hikmətdə. Aa, bu nə söz? Mən bu mənzilə sənə görə gəlmişəm. Səni hikmət sahibi təbib bilib gəlmişəm. Cəmi eşqündü qoyan xızrıları minnətdə. Vardır səndən sonra bu evdə məgər aya bir təbib? İmam Əli əleyhissalama Səlman deyir. Zimni söhbətdə Hüseyn qoydu o məvaya qədəm. Üz tutub söylədi Səlmanı o məbnayı kərəm. O təbibi ki, babam etdi müərrəf, o mənəm. O babam ki, bayaqdan təbibdən danışırdı, həmin təbib mənəm. Nuri vahidi bu mənzildə olan xurdi qubar, elə fikr etdin uşaqdır, bu Hüseynin 4 yaşı var hələ. İmam Hüseynin bu hadisə 4 yaşı olanda baş verib. Dəstəmaz aldı, durub qibləyə üz qıldı namaz. Balaca əlləri ilə dəstəmazını alır, səcdə məscidinə getdi, elədi razu niyaz. Sariban qət eləyən əlləri qaldırdı bir az. Hələ qolları bədənində idi, aşura hələ baş verməmişdi. O balaca əllərini qaldıraraq bu duanı etdi. İlahi, bu evi eylə şəfa xanə, şəfa ver bu qıza. İnşallah ki, o məriz balası olanların balalarını da nəzərə alaq. Aramızda o xəstə övladı ilə bugün məriz balası ilə məclisimizə təşrif gələn anaları, ataları da nəzərə alaq. İmam Hüseyn əleyhissalam bu duanı elədi. Bu evi eylə şəfa xana, şəfa ver bu qıza. Müstəcab etdi duası mücibud dəavat, mərizə möhlət əlindən qutarıb tapdı nəcat. İmamın duasından sonra bu mərizə qızın Allahın qüdrəti ilə, hikməti ilə gözü açıldı. Atası müsəlman uca bir təkbir elədi. Allahu Əkbər deyərək atası İslama gəldi. Həqqə ol tazə müsəlman elədi həmdü səna. Dualar elədi. Təşəkkürlər, çox sağ ollar. Getməyə rüxsət alıb istədi dursun ayağa. İndi sağollaşır, istəyir qızı Hindənin əlindən. Hində ki, uşaqlıqda ki, xanım Zeynəbin tərbiyəsində İmam Hüseynin əli ilə şəfa tapıb, getməyə rüxsət alıb istədi dursun ayağa. Qız dedi, getmirəm, qoy məni bu evdə ata, gərçi hər gün dolanım mən bu təbibin başına. Şövq ilə xidmət edim bacısına, qardaşına. Dedi, atacan, sən gedirsən, get. Mənzilə get, anama söylə, qızın oldu əziz. Kərəm etdi onu durdani, sültani həciz. Gəlmədi, qaldı ola Həzrəti Zəhraya kəniz. Atacan, ged anama dey. Mən ki, bu işıqlı dünyaya bu evdə şəfa tapıb baxmışam, görmüşəm. Anama söylə, istəsə könlü məni bu evə gəlsin görüşə. Könlü çox istəsə, darıqsa, gəlsin bu evə. Ata getdi, o bala olubdur naili hədəfə, neçə il xidmət edib, itrəti şahı Nəcəfə. Bura qədər xanımın o izzətli, iftiharlı vaxtları. Deyir, bu o qədər parladı, şeirdən mən bəzi hissələrini keçirəm, o qədər parladı, o qədər yüksəldi ki, bu namərd məlun Yəzid xanım
Zəhranın tərbiyə etdiyi kənizi, xanım Zeynəbin təlim və tərbiyə etdiyinin haqqındakı gözəl sözləri eşitdi, niyyəti paki yetirib axirdə onu şərəfə, Fatimə tərbiyət etdi o qızı öz qızı tək. Bu məlun istədi ki, bu xanımı özünə həmsər eləsin, xanım eləsin, ailə etsin və onun vasitəsilə hörməti daha da çoxalsın, artsın deyə. Keçdi il sürət ilə dolanıb çərxi zaman, dəst-i təqdir ayırıb verdi onun şamə nişan. Əzbəs eşitmişdi haqqında o yəzidi nadan, istədi həmsər etsin onu özünə. Məlun Yəzid bir yolla, bir vasitə ilə bu hindəni Zeynəbin xadiməsin özünə etdi həmsər. Bu şamda bu səs yayıldı. Səs soraq ki, məlun bu namərd Yəzid xanım Zəhra salamullah əleyhanın elə kəniz və xanım Zeynəbin tərbiyə etdiyi bir xanımla izdivac edib. Nisbişə bir gecə ol, bura qədər haqqında, amma buradan belə bir neçə kəlmə mən elə xülasələşdirib, həm elə məğzdə məlum olacaq, viranə mənzilə yola düşək, artıq əsrlərin Şamda qaranlıq bir yerdə, işıqlarının söndüyü bir halda, bir məkanda yer aldıqları gecədir bu gecə. Nisbişə bir gecə ol, bani fəxrən deyil, liqa, səhnə düşmüşdü, eşitdi ucalıb qəmli solti nəva. Öz başının dəstəsi ilə hində səhnə düşmüşdü, saraya düşmüşdü. Gedənlər görüblər, o xərabə mənzili viranə, o saraya qəsrə yaxındı. Qulağına ağlamaq səsi gəldi, çox yandırıcı, qəlbi sarsıdıcı səslər gəldi. Gördü ki, nalə edən mənzili viranədədir. Yaralı quş tək kəənnə kaşanədədir. Elə bil o, balasını itirən o öz yuvasında o quşun o yangılı naləsi olar. Ha? Elə bil o quş təki nalə edir. Yandıran sözlər danışır öz-özünə. Aman, rəhm elədün nə atama, nə anama, nə qardaşıma, bunu hində eşidir. 50 ildir qarə məcər salmışam başıma. Bunu eşidir, dillər əzbəri idi hər yerdə mənim adım. Deyir, çox sürətlə, tələsilə bu sözləri eşidəndən sonra hində başının dəstəsi ilə viraniyə gəlir, qəsrdən çıxdı cəlali həşmi izzət ilə. Üz qoyub mənzili viranəyə çox sürət ilə. Nagahan mənzili viranə işıqlandı. Əvvəlin dəfə o gecə, birinci dəfə idi ki, həmin mənzili viranədə işıq yanırdı, çıraq yanırdı. Əvvəlin dəfə o mənzildə çıraq yandı gecə, məşəlin şövləsinə pərvanə verdi təkan. Həmin o balaca balalar ki, hərəsi bir künzdə idi, onlar yerlərindən qalxaraq gözünü açdı yatan qızlar, oyandı yuxudan, Zeynəbin dövrəsini aldı o yətimə balalar. Xanım Zeynəb bunu görəndə dedi, ruzigarın hələ keşməkeşi var Zeynəb ilə. Dinməyin, hində kənizidir, gəlir mənzilə, xəlq edə bir də çətin mən kimi xəllaqi. Subhan, deyir, Allah çətin mənim kimi bir də qəmli, qüssəli bir xanım yaradan. Tez gəlin, həlqə vurun, əmməz otursun arada, gizlədin siz bu müsibət ilə yanmış bədəni. Qoymayın hində görə köhnə libası ilə məni, hində viranəyə əl qissə, gəlib qoydu qədəm. Hində gəlir artıq, girir viraniyə, gördü bir iddə müsibətdə munisi qəm, qüssəli bir uca boy xanımdır aldı nəzərə. Xanım Zeynəb salamullahi əleyhə çox boylu, buxunlu, ilk nəzər diqqət bunu çəkdi. Qəmlidir, qəmzədə məfsəni yıxıb
dövrəbərə. Gördü bir xanımdır, o qədər qəmli, qüssəli. Allah heç kimi yətim eləməsin. O yətimin görərsən danışığından, başından, büsbütün onun vücudundan o məzlumiyyət yağar. Ağarıb saçları girdab-ı bəlada çalışır, başını salmış aşağı ürəyi ilə danışır. Bir yətimə qıza vermiş dizi üstə məkan, nə yətimə? Gözü şəhla iki əbru kəman, fikr edib hində təəccüblə dedi öz-özünə, bu qızın gözləri oxşur o təbibin gözünə. İmam Hüseyn əleyhissalamın uşaq vaxtı gözləri yadında qalmışdı. O xanım Rüqəyyə balaca müsibətlər görən, bala xanım Zeynəbin dizi üstündə. Çünki balaların hər nə başına gələrdi, xanım Zeynəb özün qabağa verərdi. Çünki İmam Hüseyn əleyhissalam bütün balalarını xanım Zeynəbə tapşırmışdı. Yollarda qəmçi vuranda qolunu qabağa vurardı ki, mənim əlimə dəysin, amma Hüseynimin balalarına dəyməsin. Hətta tarixdə var ki, xanım Kərbəla hadisəsindən sonra əsirlikdən qayıdıb dünyasını dəyişəndə, ona qüsül verəndə hələ də onun əllərində, qollarında o taziyanələrin yeri qalmışdı, izi qalmışdı. Bir yətimə qıza vermiş dizi üstə məkan. Hində öz-özünə dedi ki, bu qızın gözləri oxşur o təbibin gözünə. Üz tutub Həzrəti Zəhra qızına etdi xitab. Etmisən sən niyə zülfü vürux sağıra niqab? Niyə üzü, gözü belə tökmüsən, belə narahatsan? Başını qaldır sən Allah, mənə ver forən cavab. Səndən söz soruşacam, mənim sözümə cavab ver. Zeynəb dedi ona, biz məfxəri əhli ədəbik, şər sünasıq, biz insanları sözündən, danışığından tanıyan bir nəsildənik. Hindənin rəngi saralıb, lərzə düşdü canına. Dedi, Yəsrib əhli olarsınız, elə agah mənim, birdən siz Mədinəli olarsınız. Sən ki deyirsən, biz məfxəri, əhli, ədəbik insanları danışığından, sözündən, rəftarından tanıyarıq. De görüm, Yəsrib əhli olursuz, elə agah məni. De görüm, tanıyırsan Hüseynin anası Fatiməni. Hində xanım Zeynəbdən soruşur. De görüm, tanıyırsan Hüseynin anası Fatiməni. Mən kəniz idim. Öz baniyü nəcibimdir mənim, nə əldə eləmişəmsə, mən Hüseynin anası Fatimədən örgənmişəm. Yaşuram Şamidə hicr aləmi tabu təbiləm, düzdü mən onlardan uzaq düşmüşəm. O ailədən kənar düşmüşəm, gəlmişəm, Şamda yaşayıram. Amma xoş günümüz xani Zəhrada keçib mənsə bilən. Xanım Zəhranın evində deyir, çox adlı sanlı vaxtlarım, günlərim olub. Xatirəm var, Hüseynin bacısı Zeynəb ilə. Xatirəm var, Hüseynin bacısı Zeynəb ilə. Ondan əxs eyləmişəm tərzi, ədəbi, rəbti, suxan. Mən danışığı xanım Zeynəbdən öyrənmişəm. Qonağa hörməti mən xanım Zeynəbdən öyrənmişəm. İndi də xadimə bilirəm özümü Zeynəbə mən. Mülki Yəsribdə qabaq var idi icralı onun. Deyir ki, qabaqlar Mədinədə onun çoxlu hörməti var idi. Təzəlikdən xəbərim yoxdur. Necədir halı onun? Dedi, hində hələ ad çəkmir. Dedi, tənəzzül edib iqbalı onun. O qabaqçı əvvəlki halı onun qalmayıb. Dedi, tənəzzül edib iqbalı onun. İzzəti gülşəni badi müxalif əsib onun. O təbibi ki, deyirsən, o təbibi ki, deyirsən, başı daldan kəsilib. İndi bir-bir istəyir hindiyə tanıda. O təbibi ki, deyirsən, başı daldan kəsilib.
Hində dedi, bu nə söhbətdi dolur məğzimə şuur. Hardadır Zeynəb özü, kaş ola qəlbim ona şuur. Deyir, bəs bacısı Zeynəb hardadır, kaş o olaydı, mən ondan danışaydım. Onunla həm söhbət olaydım. Hardadır Zeynəb özü, kaş ola qəlbim ona şuur. Dedi, viranədədir, mənzili, viranədədir mənzili sən ilə danışır. Hində, deməmişdim sənə, hörməti elə qonağa. Niyə bəs durmursan səndəl üstdən əyağa? Zeynəbəm, baxma təəccüblə bu ağaran saçlarıma. Zeynəbəm, baxma təəccüblə bu ağlar gözümə, ağlayan göz yaşlarıma. Xəm olan qəddimə, ağ zülfümə, bunlara diqqət eləməcənən. Hində, dizimin üstə oturan qız o təbibin qızıdır. Hindənin canı fəda o gözdən axan göz yaşına. Xanım Zeynəb salamullah əleyhə deyir ki, sən ki deyirsən ki, bu balanın gözü oxşur o təbibin gözünə. Hində, bu dizimin üstə oturan bu qız elə o təbibin qızıdır. Xanım Zeynəb salamullah əleyha özünü ona tanıdandan sonra, o üzrxahlıq edəndən sonra o balalar həmin gecə xanım Zeynəbin ətrafında dolanaraq, o an idi ki, mən son sözüm qardaşıma verəm, xanım Zeynəb salamullah əleyha deyir ki, gecənin biri idi mən Rüqəyyəni sakit edə bilmirəm, o körpə balanı sakitləşdirə bilmirəm. Xanım Rüqəyyə salamullah əleyhanın bilirsiz o qarət eləyəndə qulağından o güşvarə Əli Əkbərdən olan o sırğaçı qardaşı xanım Rüqəyyə almışdı. Tarixdə var, birini qarət eləmişdilər, bir tayı o balanın əlində idi. Qardaşı Əli Əkbərlə çox əlaqə, məhəbbəti var idi. Hətta xanım Zeynəb salamullah əleyha deyir, gördüm, bir günüsü balam torpağı əyilib öpür qalxır. Deyir, gəldim gördüm yerə Əli Əkbər yazıb. O adı öpür, ağlayır, öpür, ağlayır. Deyir, bir gecə idi ki, o balaca bala ağlamaqdan sakit qalmadı. Nə etdik, sakit edə bilmədik. Gəldi, dedi, əmmə, bibi Zeynəb, atam meydana gedəndə demişdi ki, viranədə sənə qonaq gələcəm. Axı, bəs neçə gündür mən atamı gözləyirəm, bəs niyə qonaq gəlmir? Səs düşdü gəlin. Bir kəfən ərbaq gəlibdir. Ulduzlarını görməyə mehtab gəlibdi. Səs düşdü gəlin, bir kəfən ərbab gəlibdi. Ulduzlarını görməyə mehtab gəlibdi. Ay mənzili viranədə məqsudə çatanlar.